Bir gün məni bir məclisə dəvət eləmişlər, aparıcı kimi. Kiçik toy şənliyi idi. Gördüm ki, bir uşaq var, o həmən səbəbkarın, məclis səbəbkarın. Verirlər atanın qucağına, hamı kövrəlir. Anası köksünə gitsəndə hamı kövrəlir. Dedim, görə bu nəsirdir. Maraqlandım, gördüm ki, bunların uzun müddət evlatları olmayıbdır. Gediblər körpələr evinə. Deyiblər, hansı körpə özümüzə gülsə, onu özümüzə evlatlığa götürəcəyik. Orada bir şeir yazdım ki, şükür kərəminə, böyük ilahi. Arzusu gözündə bir ana gördü. Özgə uşağını basıb bağrına, gireyli baxırdı, hər yana gördü. Yandırdı qəlbimi, sonsuz sözü. Yaş ilə dolmuşdu atanın gözü. Uşağı köksünə götürdü özü, körü sarayını bir ana gördü. Ədalət, ürəklər etməsin fəryat. Heç kəsin şənliyi olmasın bərbad. Xudaya, kərəm et, yetir bir evlat. Baxışlar gəlmədi peymanı.